10 dekabr Beynəlxalq İnsan Hüquqları Günü münasibətilə BMT-nin Azərbaycandakı nümayəndəliyi Gənclər və İdman Nazirliyinin birgə əməkdaşlığı ilə Gənclər İnsan Hüquqları naminə mövzusunda sərgi keçirilib. Sərgi Ümumdünya İnsan Haqları Bəyannaməsinin hər bir şəxsin gündəlik həyatındakı roluna və gənclərin insan hüquqlarının təşviqi sayəsində fəaliyyətinə həsr olunub. Tədbirdə BMT-nin Azərbaycandakı nümayəndəsi Qulam İshaqzai Ombudsman Səbinə Əliyeva, Ailə, Qadın və Uşaq Məsələləri üzrə Dövlət Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova çıxış ediblər. Yekunda iştirakçılara sertifikatlar təqdim olunub, jurnalistlər mükafatlandırılıb.